Bakının Suraxanı rayonunda ər-arvad arasında qısqanclıq zəminində yaranan mübahisə cinayətlə nəticələnib. Teleqrafın əldə etdiyi xəbərə görə hadisə ötən il noyabrın 30-da baş verib. 1982-ci il təvəllüdlü əslən İmişli rayonundan olan Səməd həmin gün saat 23:00-da birlikdə yaşadıkları evdə həyat yoldaşı Sona ilə xəyanətlə bağlı mübahisə edib. Mübahisə zamanı Səməd arvadının bədəninin müxtəlif nahiyələrinə zərbələr vurub, ona müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. İstintaq orqanı tərəfindən Səmədin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Səməd ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, həyat yoldaşı Sona ilə 2014-cü ildə ailə həyatı qurub, həmin ildə ailə həyatı qursaq da rəsmi nikahımız yoxdur. 2016-cı il tarixdə qızımız Bahar, 2017-ci ildə oğlumuz Kənan, 2021-ci ildə Hüseyn dünyaya gəldilər. Son zamanlar həyat yoldaşım mənə qarşı soyuq rəftar edib. Məni evdə saymır, hər sözümə əsəbi cavab qaytarırdı. Düşündüm ki, soyuqluğun səbəbi həyat yoldaşımın başqa şəxslə münasibət qurmasıdır. Son zamanlar buna görə həyat yoldaşımla mütəmadi mübahisə etmişəm. Sonaya mənə xəyanət etdiyini desəm də, o qəti şəkildə etiraz edib, xəyanət etmədiyini bildirib, deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, noyabrın 30-da axşam saatlarında Sona ilə xəyanət mövzusunda mübahisə ediblər. Həyat yoldaşım yenə də mənim ona xəyanət etdiyimi bildirdi. Mən əsəbləşərək əlimlə onun bədənini müxtəlif nahiyələrinə vurdum, kəllə zərbəsi ilə sol göz nahiyəsinə xəsarət yetirdim. Sonra evdən çıxaraq qonşuluqda yaşayan atası evinə getdi. Daha sonra məndən Suraxanı rayon polis idarəsinin 30-cu polis şöbəsinə şikayət etdim. İş üzrə zərərçəkmiş qismində ifadə verən Sonanın sözlərinə görə, həyat yoldaşı Səməd mütəmadi olaraq heç bir əsas olmadan onun güya xəyanət etdiyini bildirib və ona qısqanıb. Noyabrın 30-da saat 23:00-da yaşadığımız evdə həyat yoldaşım mənimlə yenə eyni səbəbdən mübahisə etməyə başladı. Xəyanət etdiyimi bildirərək əli ilə bədənimin müxtəlif nahiyələrinə, həmçinin sol göz nahiyəmə kəllə zərbəsi ilə vurdu, ərimdən şikayətçiyəm, deyə zərərçəkmiş şəxs ifadəsində göstərib. Bu cinayət işinə Suraxanı rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Səməd 1 il müddətinə azadlığı məhdudlaşdırılması cəzasına məhkum edilib. Təqsirlənən şəxsin üzərinə cəza çəkdiyi müddətdə daimi yaşayış yerini hər gün saat 23:00-dan növbəti gün saat 7:00-dək tərk etməmək, elektron nəzarət vasitəsini gəzdirmək, həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, Bakı şəhəri ərazisini tərk etməmək, müvafiq məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək, habelə cəzanın icrasına nəzarət edən orqanı iş yerinin dəyişdirilməsi barədə əvvəlcədən məlumatlandırmaq vəzifələri qoyulub. Təqsirlənən şəxsin barəsində başqa yerə getməmək haqqında iltizam növündə qətimkan tədbiri seçilib. Bundan başqa Bakının Suraxanı rayonunda 1995-ci il təvəllüdlü Elman qısqanclıq zəminində həyat yoldaşı Hicrana xəsarət yetirib. Hadisə bu ilin fevralın 6-sında baş verib. Lerik rayon sakini Elman mobil telefonunda qonşuluqda yaşayan qadının telefon nömrəsinin olub və həmin qadının TikTok sosial şəbəkəsində şəkillərini bəyənib. Hicran ərinin telefonunda həmin qadının telefon nömrəsini görüb, sosial şəbəkədə qadının şəkillərini bəyənməsindən xəbərdar olub. O, evdə Elmanla qısqanclıq zəminində mübahisə yaradıb. Dava zamanı Elman Hicranın üz və bədəninin müxtəlif nahiyələrinə vuraraq ona müxtəlif dərəcəli xəsarətlər yetirib. İstintaq orqanı tərəfindən
Elmanın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Elman ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, Hicranla 2020-ci ildə rəsmi nikaha girib. Əvvəllər münasibətlərimiz yaxşı olub, lakin son vaxtlar aramızda qısqanclıq zəminində mübahisələr baş verirdi. Fevralın 6-sında saat 19:30-da həyat yoldaşım Hicran mənim telefonumda qonşuluqda yaşayan qadının mobil nömrəsini gördü. Məndən qonşu qadının nömrəsinin niyə telefonumda olmasını, onun şəkillərini TikTok sosial şəbəkəsində hansı səbəbdən bəyəndiyimi soruşdu. Aramızda yaranan mübahisə zamanı Hicran mənə cavab qaytardığı üçün şillə ilə onun üzünə zərbələr vurdum. Hicran barəmdə Surxanı rayon polis idarəsinin 30-cu polis şöbəsinə şikayət etdi. Bu cinayət işinə Surxanı rayon məhkəməsində baxılıb, məhkəmə araşdırması zamanı Hicran ərinə qarşı şikayətini geri götürüb, qadın əri ilə barışması barədə məhkəməyə ərizə təqdim edib. Həmin hakim cinayət işinə yekun vuran zaman bu ərizəni nəzərə alıb. Elmanın barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib. Şabran rayonunda 1981-ci il təvəllüdlü Telman ailə münaqişəsi zəminində həyat yoldaşı Günelə xəsarət yetirib. Hadisə Şabran şəhəri Heydər Əliyev prospektində yerləşən evlərdən birində baş verib. Şabran rayon sakini Telman sərxoş vəziyyətdə dizi nahiyəsi ilə arvadı Günelin sifətinə vurub, ona müxtəlif dərəcəli xəsarətlər yetirib. İstintaq orqanı tərəfindən Telmanın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Telman bildirib ki, 2010-cu ildə Bakı şəhərinin sakininin avtomobilini qaçıraraq araşdırdığına görə barəsində cinayət işi aparılıb 6 il müddətinə həbs edilib. Sonra oğurluq etdiyimə görə 7 ay müddətinə həbs olundum. Sonuncu dəfə yenə də Bakı şəhərində oğurluğa görə mənə azadlığın məhdudlaşdırılması cəzası verildi. Hazırda azadlığın məhdudlaşdırılması cəzasını aldığım görə ayağıma elektron qolbaq var deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, Günellə 7 ildir ailəlidir, lakin övladları yoxdur. Birlikdə anamın evində 1-ci mərtəbədə yaşamışıq. İspirtli içkiyə meyilliyəm. İçəndən sonra hərəkətlərimə nəzarət edə bilmirəm. Hadisə günü saat 21 radələrində marketdən 0,7 litrlik araq aldım. Alıb evə getdim. Saat 23 radələrində evdə yemək yeyən zaman içkinin hamısını tək başına içdim. Daha sonra Günellə mübahisə etdim. Valideynlərimin bizim evimizə gəlmələrinə etirazımı bildirdim. Günellə cavab qaytarmasından əsəbləşdim. Onun saçından tutaraq dizimlə sifət nahiyəsinə zərbələr vurdum. Evin servantını aşıraraq içərisindəki qab-qacağı sındırdım. Səsküyə gələn anam Mətanət sərxoş olduğumu və arvadımı döydüyümü gördü. Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng etdi. Polisin gələcəyini bilib evdən getdim. Ertəsi gün səhər saatlarında evə qayıdan zaman polis əməkdaşları məni saxladılar deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Bu cinayət işinə Abşeron rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Telman 1 il 6 ay müddətinə azadlığın məhdudlaşdırılması cəzasını alıb, təqsirləndirilən şəxsin üzərinə cəza çəkdiyi müddətdə Şabran rayonunun ərazi hüdudlarını tərk etməmək, yaşayış yeri olan Şabran şəhəri Heydər Əliyev prospektindəki evini hər gün saat 23:00-dan növbəti gün saat 7:00-a dək tərk etməmək, elektron nəzarət vasitəsini gəzdirmək və həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək vəzifələri qoyulub.